Salam hörmətli izləyicilər. Xocalı faciəsinin baş verdiyi təqvim günündə doğulan, ancaq öz hərbi şücayətləri və şəhadəti ilə nəinki Xocalı, eləcə də məğlubiyyət ləkəsini alnımızdan silən və zəfər tarixinə öz parlaq imzasını atmaqla adı kimi şöhrətlənən Şöhrət İkramoğlu Mikayılovun anım tədbirindəyik. Məlumat üçün bildirək ki, Şöhrət İkramoğlu Mikayılov 2002-ci il fevral ayının 26-sında hazırda ərazisində olduğumuz Zərgərli kəndində dünyaya göz açıb. O 2008-2019-cu illərdə Niz qəsəbə 4 saylı tam orta məktəbində ümumi icbari orta təhsil alıb. 2020-ci ildə ordu sıralarına çağrılıb və N saylı hərbi hissədə hərbi xidmətə başlayıb. Deməli, şəhidimiz Şöhrət İkramoğlu Mikayılov Xocavəndin və Qubadlının azad olunması uğrunda döyüşlərdə xüsusilə fəallıq göstərib və 2020-ci il oktyabr ayının 31-də Qubadlının düşmən işğalından azad edilməsi uğrunda aparılan hərbi əməliyyatlarda döyüş tapşırığını yerinə yetirərkən qəhrəmancasına şəhid olub. Biz hazırda onun valideyni ilə, atası ilə həm söhbətik. Kiram bəy istərdik ki, 4 il bundan əvvəl şəhid xəbərini aldığınız günü, anı, dəqiqəni xatırlayasınız. Şəhid xəbərini biz elə bil ki, burada Nic qəsəbəsi var, orada bazar var da, həftə bazarı. Biz ora bazara çıxmışdıq ki, alverimizi eləyək, daha heyvanımızı sataq. Səhər 5-6 radələri olardı, oğlumu şəhid. Oğlumu şəhid xəbərini aldım. Təəssüflər olsun ki, çox sarsıtdı məni. Şəhid xəbərini aldım. Oradan Vayankumatdan dedilər ki, bəs gəlməlisiniz. Füzuli rayonunda orada şey var, nədir? Xəstəxana. Bəs oradadır, gedib onu oradan götürüb gəlməlisiniz. Mən Vayankumatdan Skora maşını verdilər. Heç nə getdik, oradan onu götürüb gəldik oğluma. Gördüm ki, həqiqətən şəhid olub balam. Düzdür, valideyn üçün çox çətin bir imtihandır Allah tərəfindən. Allah cəmi şəhidlərimizi Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Allah bizlərə səbir versin. Nə deyim, belə daha çox qoçaq, çox mərd bir bala idi. Çox tərbiyəli. Onu burada kənd cəmaat da təsdiqləyə bilər. Heç kim onun dilindən inciyə bilməzdi. Hər zamanda zəng vururdu. Həftədə bir dəfə, iki dəfə deyirdi ki, ata, narahat olma, hər şey yaxşı olacaq. Heç inanırsınız ki, elə deyə gülə danışırdı ki, o mənə hissilətdirmirdi ki, o müharibədə iştirak edir. Bəli, elə bir oğul böyütdük vətən üçün, vətənə xidməti üçün. Bəli, onu da oğlum öz canı ilə vətən, yəni canını qurban elədi. Nə deyim, Allah şəhidlərimizə rəhmət eləsin, şəhid ailələrinə Allah çoxlu səbir versin. Qeyd edək ki, şəhid Şöhrət Mikayılovun xatirəsinə həsr olunmuş anım tədbirində onun valideyni İkram Mikayılov, bacıları Aytac Bəhərçinli, Könül Mikayılova, Qəbələ, Oğuz və Beyləqan şəhid ailələrinin üzvləri, şəhidin döyüş yoldaşları, ziyalılar və media nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə ilahiyyatçı Mehman Şəfiyev açaraq, şəhid Şöhrət Mikayılovun qısa, lakin mənalı ömrünün ən yadda qalan məqamlarını xatırladıb və onun ucaldığı şəhidlik zirvəsinin müqəddəsliyindən bəhs edib. Məqamın uca olsun, əziz qardaş. Allah səni sevən hər kəsə səbir versin, güc versin, qüvvət versin. Nə yaşadın ki, nə görəsən, amma
Bu şərəfli həyatda həqiqətən həm ana acısı gördün, həm də can acısı gördün. Allah-u Teala ananla bərabər cənnətində yerinizi inşallah ki, xoş və firavan edəsin. Sonra şəhidin ruhuna Qurandan ayə oxumaq üçün Nic Qəsəbə Cümə Məscidinin imamı Orxan Xasməmmədova söz verilib. Ardınca şəhidin atası İkram Mikayılov çıxış eləyərək tədbirdə iştirak eləyən şəxslərə öz ailəsi adından təşəkkürünü bildirib. Sonra şəhidin bacısı Aytac Bəhərçinli çıxış eləyərək qardaşı ilə bağlı kövrək məqamlara toxunub və onun yoxluğu ilə barışa bilmədiyini söyləyib. Çox çətindir, çox ağırdır, nə edə bilərik? Allah anamın, qardaşımın məkanını cənnət eləsin, ruhlarını şad eləsin. Bütün şəhid analarına, atalarına, bacılarına, qardaşlarına, övladlarına, həyat yoldaşlarına Allahdan çoxlu səbir diləyirəm. Allah səbir gözüm versin. Ardınca mövzunu Qəbələ şəhid ailələrinin üzlərindən Cəlil Xeyirbəy, Əbülfəz Abdurrahmanov, Hüsniyə Qurbanova, Qızbəs Musazadə, Habelə, Oğuz və Beyləqan rayonlarından gəlmiş şəhid valideynlərindən Rövşən Nuralıyev, Nəzakət Quliyeva, eləcə də şəhidin döyüş yoldaşı Cavidan Ədilzadə və yazar Emin Ədili də davam etdirərək şəhid Şöhrət Mikayılovun hərbi şücaətlərindən və yüksək vətənpərvərlik ideallarından bəhs ediblər. İkram, İkram sənin şöhrət balın neçən dəkə şöhrətlini kölgəsində qoya bildi. Bu da sənə bir təsəlli. 44 gündə 30 ilin qol bud edib xidmətlisin düşmən bağrın qoya bildi. Bu da sənə bir təsəlli. Şöhrət qardaşım, böyük yoldaş olaraq qadərlərəm. Qəhrəmandasın döyüşü şöhrətin yanında ilk izlədiyim yanında son olanlardan çiğin-çiğinə döyüşənlərindən bizi şöhrət düşmənin çox saydım canlı qüvvəsini deyirdim DNA-sını bu gün burada durmağımızın məqsədi və Xocalının 92-nin Qarabağın bizə yazanlar üzülsün onların sayəsindədir. Hər birinə, bütün şəhid qardaşlarına. Hər qapı döyüləndə, hər bir maşın keçəndə fikirləşirsən ki, ilahi bu günlər. Bəlkə balamız yalan olar qapını açıb içərdim. Amma bu ümiddir, ümid edirik, ümidlə yaşayırıq. İnsan ümidsiz yaşaya bilməz. Biz bu qalamızın insanımız, böyük şəhidlərinin hamısını yadırmaq, zəhmət etmək məqsəmimiz. Bizim böyük şəhidlərimiz var, hələ bu gün bizim yaranında şəhidimizin il dönümü var. Ayın 5-də, 6-sında, 4-də və hər bir tarixlarda. Bilirik ki, şəhidlər çoxdur. Bizim yaranında 314 şəhid oldu bu gün. Ona baxmayaraq bu analar, bu dünyada şöhrət 18 il ömür sürdü, ama bizler belki de 100 il ömür sürsek, şöhrətin 18 ilde gördüğü qəhrəmanlığı, vətənə etdiyi xidməti eləyə bilmərik. Heç kim öyünməsin. Keşke balalarımızın toylarına gələrdiz. Keşke xoş günlərinə gələrdiz, biz de xoş günlərinə gedərdik. Allah hər birimizə dolu dolu səbir versin. Şöhrət balamızın atasına, bacılarına səbr arzulayıram çoxlu çoxlu. Məkanı cənnət olsun, məqamı oca olsun inşallah. Onu deyə bilərəm ki, bugün bura gələn hər bir kəsə təşəkkür edirəm. İkram qardaşını bura təqdim edirəm. Şəhid valideyn üçün ən böyük təsəlli, bəli, bugünkü gündür ki, sağına soluna baxanda bu cəmatı görür burada. Həqiqətən də böyük təsəllidir. Bütün şəhidlərimizə Allah rəhmət etsin. Onlar Allahın dərgahında cənnətlərdir. Rəhmətlərdir. Amma ata-ana üçün, şəhid valideynlər üçün çox böyük dərddir.
Sonra şəhidin əmsi qızı Xədicə Mikayılovanın ifasında şiir nümunəsi təqdim olunub. Zərgəlidə doğuldun, hər zəhmətə alışdın, böyüdün, kişi oldun, vətəninə yaraşdın. Hərbi xidmətin əla, güvənirdi el sənə, qəhrəman tək sən hünər, göstərdin vətəninə. Huzur ilə vuruşdun, dizində dözüm təpər, qazandırdın elimə, sevinç dolu bir zəfər. Xatırladaq ki, ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Xocavəndin azad olunmasına görə medallarına və 3-cü dərəcəli vətənə xidmətə görə ordeninə layiq görülmüş şəhid Şöhrət Mikayılovun xatirəsinə həsr olunmuş alım tədbiri onun doğulub böyüdüyü ünvanda açılmış ehsan süfrəsi arxasında yekunlaşıb. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Qəbələ TV.